Rüşvət təəssüf ki, bəzi məsələlərdə hələ də aktualdır. Bakıda bir nəfər icra başçısı olmaq eşqinə düşüb. Ondan 400 min manat istəyiblər. Adam 20 min manatı öncədən verib, sonra isə aldadıldığını başa düşüb. İndi bu dələduzluq əməlini törədən şəxs Akif Quliyev eyni ssenarini başqa şəxslərə də tətbiq edib. Daha əvvəl də Arzuman adlı tanışını Daşkəsən rayon icra hakimiyyətinə başçı təyin etdirəcəyini vəd eləyərək 20 min manatını alıb. İndi dələduzluq əməlləri kifayət qədər artıb. Biz bu barədə insanları ehtiyatlı olmağa çağırırıq. Ancaq məni qınamayın, bu hadisədə zərər çəkən şəxslərə heç yazığım gəlmədi. Bugün icra başçısı olmaq üçün 400 min manat rüşvət verməyə hazır olan şəxs icra başçısı olandan sonra cəmaatın başına hansı oyunları açacaq? Bu adam özü rüşvət verib iş əldə edirsə, onun başçılıq etdiyi rayonda korrupsiya hansı vəziyyətə qalxar? Vallahi inciməyin, bu adamlar zərər çəkmiş deyil, elə cinayətkarın özüdür. Türkiyədə kütləvi dələduzluq əməllərinin müəllifi Sülün Osman ləqəbli cinayətkarın əslində çox mənalı sözüdür. Deyir, mən həyatım boyu məni aldatmaq istəməyən heç kəsi aldatmamışam. Deyir, saxta qızıllar satırdım. Əslində qızılın qiyməti məsələn 500 manatdır. Deyirdim, anam xəstədir, çarəsizəm. Fürsətdən istifadə edib o qızılları məndən 200 manata alırdılar. Yəni, əslində onlar məndən oğurlamaq istəyirdi. Bax, bu da eyni məsələdir.